Sizə bu çətin günlərdə uğurlar arzu edirəm. Can sağlığı arzu edirəm. Göründüyü kimi artıq sağalanlar da bu şeydə çoxdur. Xəstəlikdən sağalanlar çoxdur. Hər birinə xəstə olunan hər birinə şəfa diləyirəm. Ölənlərə də Allah rəhmət eləsin. İndi keçək biz dərsimizə. Bugünkü dərsimiz bizim mikroiqtisadiyyatda tələb və təklif analizidir. Mikroiqtisadiyyat haqqında, iqtisadiyyatın sahələri haqqında biz danışmışdıq. Onlarda mikroiqtisadiyyat haqqında da keçən dəfə danışmışdıq. Bu dəfə biraz təkrar edək. Mikroiqtisadiyyat istehsalın və xidmətin müəssisə firma səviyyəsində araşdırılması, təşkili və idarə edilməsi deməkdir. Əsas iqtisadi fəaliyyətlərimiz istehlak, istehsal, bölüşüm və paylama. Əsas iqtisadi vahidlərimiz isə istehlakçı, istehsalçı dövlət və xarici dövlətdir. Biz bunları niyə təkrarlayırıq? Biz bunları dediyimizdə ilk öncə iqtisadiyyat cəhətindən bəhs etmişdik. İqtisadiyyat cəhətimiz necə idi? Dövlət. Qarşılıqlı tarazlıq deyəndə biz növbəti slaytın səhifələrini görəcəyik onları.
Yani tələb etmək sadəcə tələb edirəm. Mən bunu tələb edirəm. Sən o satın olmazsa, yəni o təklif edən olmazsa, sən onu necə tələb edə bilərsən? Bax, bu qarşılıqlı əlaqə əsasən budur. Tələbə təsir edən amillər. Tələb qiymət və tələb amilləri təsir edir. Bu səbəbdən bu baxın qiymət və tələb amilləri indi görəcəyik. Yəni qiymət malın qiymətindən asılılığı və tələb etdiyin maldan asılılığı olaraq göstərilir. Bu səbəbdən tələbin tərifini müəyyən bir malın bazarında, müəyyən bir dövrdə o malın qiyməti xaricindəki faktorlar dəyişməmək şərti ilə müxtəlif qiymətlərdən istehlakçıların həmin maldan satın almaq istədikləri miqdarın şəklində edilə bilər. Tələb funksiyası qiymətlər düşdükcə tələbin artması və ya qiymətlər yüksəldikcə tələbin azalmasını riyazi olaraq açıqlana bilir. Tələb funksiyası bu şəkildə, yəni Q, F, P, X, P, X, Y, P, S, P, C, M, M, Y, T şəklində bunların açıqlaması var. Yəni, ümumiyyətlə biz götürdüyümüzdə, burada mən tələb funksiyasını çəkmiş olsam, yəni qiymətlə tələb arasındakı asıllıq tərs mütənasibdir. Yəni, bir malın qiyməti qalxdıqca onun tələbi azalmış olacaq. Bu da tələbə göstərən, tələbin dəyişməsinə göstərən faktorlardır. Hansı ki, malın tələbi, malın qiyməti, mal qiyməti ilə bağlı arzu olunan qənaət. Yəni, sən bir malı aldığında ondan razısan mı, razı deyilsən mi, bu onu göstərir. Əvəz edilə bilən malın qiyməti. Yəni, mən bunu alıram, bu markeri alıram. Bu markeri başqa bir əvəz edən bir marker varmı, başqa bir firma varmı? Yəni, o malı və yaxud da, məsəl üçün, elektron lövhədir. Tutaq ki, bu elektron lövhədə artıq özünün qələmi olmuş olur. Yəni, bunun belə əvəz olunması var artıq. Yəni, mən bunu əgər Mimi oynayan çəkirəmsə, artıq mən bu markerə deyil, Mimi-onun ruçkasına ehtiyacım olur. Tamamlayıcı malın qiyməti, istehlakçıların gəlir səviyyəsi, istehlakçıların gəlir səviyyəsi ilə bağlı arzu olunan qənaət və istehlakçıların zövq və seçimləri. Tələb funksiyasını qısaca belə bu şəkildə də yazmaq olar. Tələb funksiyası cədvəl və qrafik köməklə də araşdırıla bilər. Biz onun qrafikini çəkdik. İndi cədvəlinə də baxaq. Daha anlaşıqlı olsun. Deməli, miqdar və qiymət arasında. Tutaq ki, qiymət 10 manata olanda bir ədəd, nə deyək isə, 10 manatlıq nə götürə bilərik? Tutaq ki, bir kitab deyək. Hamının ehtiyacı olan dərslikdir. Tutaq ki, mikro iqtisadiyyat dərsliyidir. Bizim özümüzün istifadə etdiyi dərslik. Kitab 10 manatadır. Bir dənə alıb. Amma bir dənə alıb bütün qrup olaraq işlədirik. Kitab düşür 7.5 manata. Onda 2 dənə alırıq. Artıq qrupda 2 dənə kitabımız olmuş olur. 5 manata düşür 3 dənə alırıq ki, hə, aşağıdır qiymət. Qoy 3 dənə alıq, daha rahat istifadə edir. 2 manata 50 qəpiyə düşdüyündə isə artıq 4 dənə alınır ki, daha rahat da istifadə ola bilsin. Baxın, görürsünüz, tərs mütənasiblik gedir. 10 manata olanda 1 dənə aldım. 7 manata 50 qəpiyə olanda 2 dənə aldım. 5 manata olanda 3 dənə aldım. 2.5 manata olanda 4 dənə almış oldum. Qiymət tərs mütənasib olaraq davam edir. Bu, bazar tələb miqdardır. Biz bayaq baxdığımız fərdidir, yəni mənim üçün. İndi A fərdinin tələb etdiyi miqdarla B fərdinin tələb etdiyi miqdara baxaq. Qiymət 8 manat olduğunda A fərdi pulu yoxdur. Yəni onun satın alma gücü olmadığına görə heç bir şey alır. B fərdi sadəcə 1 dənə alır. Onda bazarın tələb miqdarı bunların ikisinin cəminə bərabər olur, yəni 1-ə. Sonra qiymət 6 manat olanda artıq A fərdi 1 dənə ala bilir kitab məsəl üçün. B fərdi 2 dənə alır. Onda bazarın tələb miqdarı artıq 3 dənə olur. Çünki hər ikisi fərdin olaraq bazara daxil olduğundan bazarın tələb miqdarı bunların hər ikisinin cəminə bərabər olur. Qiymət 4 manat olduğunda A fərdi 2 dənə, B fərdi 3 dənə, cəmi bazar tələbi miqdarı 5 dənə. Qiymət 2 manat olduğunda A fərdi 3 dənə ala bilir, B fərdi 4 dənə tələb edir. Bazar tələb miqdarı isə 7-yə bərabər olmuş olur. Tələb qanunları dediyimizdə, tələb qanunu bir bazarda olan satın alıcıların davranışlarını açıqlama hədəfli bir nəzəriyyəyə dayanır. Bir malın qiyməti artdıqca, həmin mal bazarında satın almaq istənilən miqdar azalır. Bir malın qiyməti azaldıqca, o maldan alınmaq istənilən miqdar artmaqdadır. Bizim zaten bayaq göstərdiyimiz
deməli bu manatla da 2.5, 5, 7.5 və 10 manatlıqda götürüləndiyində bu şəkildə artıq azalmalar gedir. Yəni mən azaldıqca bu da artmağa doğru davam edir. Bir bazarda satın alıcıların o maldan satın almaq istədikləri miqdarı, o malın öz qiymətinin yanında alıcıların gəliri, gəlir bölüşümünün, digər malların qiymətləri və psixoloji faktorlar kimi başqa dəyişənlərə təsiri vardır. Bu psixoloji faktorları biz marketing dərsimizdə daha yaxşı görəcəyik. Yəni insanların yəni sadəcə pul olmağı deyil, məsələn bir məhsul haqqında pis fikirləşəndə, məsəl üçün, nə deyə, adi kola. Coca-Cola'nı mesela deyirlər ki, Coca-Cola hələ də dini qurumlarla desə, yəni deyilənə görə Allah sözünün tərsinə yazılmışdır, nəsələ bir şeydir. Ona görə məsəl üçün dindarlar onu içmirlər, yəni dini inancları olan deyək də. Dini inancları olan insanlar onu içmirlər. Və yaxud başqa bir məhsul deyim, Nestle. Nestle'nin bir ara Nestle suları, yəqin ki görmüşsünüzdür. Nestle sularının bir zamandan onun Afrikadakı insanları zəhərlədiyini düşündülər və onunla birlikdə bax psixoloji olaraq insanlar artıq gedib o suyu almır. Əslində çox dadlıdır, yəni digərlərindən daha təmizdir. Mən özüm içdiyimə görə bilirəm. Amma insanlar psixoloji olaraq fikirləşirlər ki, bunu yox, onu zəhərləyibsə mən də zəhərlənə bilərəm. Bu şəkildə. Sonra tələb qanunlarının digər ünsürləri göz ardı edilməklə və tələb miqdarı ilə malın öz qiymət arasında tərs istiqamətli qismən əlaqələr mal bazarındakı digər dəyişənlər dəyişmədən sabit qaldığını fərz edilməkdədir. Tələb qanunlarında tələb edilən məbləğ ilə qiymət arasında tərs mütənasiblik vardır. İstehlakçıların qiymət düşən aşağı olan məhsullara daha çox tələb edərlər. Yəni bu normal bir şeydir. Qızlar onu daha yaxşı bilən, məsəl üçün makyaj malzemələrdir. Burada qiymət düşdüyünə, yəni endirimlər olduğunda artıq hamımız gedib lazım olmasa da 1-2 dənə alırıqca şey qoyub qalsın burada. Bu artıq mənə də aslında lazım ola bilər. Tələb qanunlarında istisnalar. Ümumi olaraq malların qiyməti elastikliyi mənfidir. Qiymət artdıqca bir mal olan tələb düşər. Qiymət azaldıqca yüksələr. Ancaq bəzi iqtisadçılar istisna hallarla bu vəziyyətin əksinin də doğru olduğunu göstərir. Yəni, tərs mütənasiblik yox. Yəni, bu şəkildə deyil. Bax, normal vəziyyətdə necədir? Tərs mütənasib şəklindədir. Qiymət və tələb arasındakı şey. Amma Giffen paradoksu ilə Veblen nəzəriyyəsi deyir ki, bu, düz mütənasibdir. Tələblə qiymət arasındakı münasibdir. Bunun deməyinin səbəbi nədir? İndi baxaq. Giffen paradoksu nədir? Veblen nəzəriyyəsi nədir? Giffen paradoksu Sir Robert Giffen tərəfindən kəşf edilib deyə Giffen paradoksu etibarlı olması üçün həmin malların aşağı mal daxilində olması lazımdır. Bu malı əvəz edə biləcək başqa bir mal olmamalıdır. Ayrıca bu mal istehsalçıların xərcləri üçün əhəmiyyətli bir pay meydana gətirməlidir. Məsəl üçün, siz çörək alırsınız, düzdür? Hər gün çörək yeyirik biz bu çörəyə. Çörəyin qiyməti 20 qəpikdir və siz onu 2 dənə alırsınız hər gün. 20 qəpik olan çörəyə 2 dənə alırsan 40 qəpik verirsən. Sabah inflyasiya olur və çörəyin qiyməti 30 qəpiyə qalxmış olur. Siz yenə o 2 çörəyi almaq məcburiyyətindəsiniz. Hətta evə qonaq gəlsə artıq 3 dənə və ya 4 dənə almaq məcburiyyətindəsiniz. Bax, bu zaman bu ən qısa şeydir və yaxud kartof, gündəlik kartof istifadə edirsiniz. O kartofu alın, qiyməti qalxdığında onu yenə alırsınız. Və yaxud şəkər, duz, belə bax, bu cür məhsullar, yəni aşağı qiymətli məhsullar, qiymətləri qalxdıqca onlar miqdarı da sabit qalır və yaxud yüksəlir. Yəni, orada azalma getmir. Tərs mütənasiblik olur. Yəni, düz mütənasib şəkildə davam edir. Giffen paradoksu tərəf qanunların qiymətləndirici bir dəyişmə əvəz edici təsiri, mənfi gəlir təsiri sabitləyəcək qədər güclüdür. Belə də qiymətdəki bir eniş tələb edilən miqdardakı azalma, qiymətdəki bir artım tələb edilən miqdarda bir artıma səbəb olmaqdadır. Veblen nəzəriyyəsi ilə Giffen paradoksunun fərqi nədədir? Veblen nəzəriyyəsi sırf zövq məsələsidir. Məsəl üçün, mən tutaq ki, Lacoste firmasını sevirəm. Onu sevirəmsə, onun qiyməti qalxdığında, həmin məhsulların qiyməti qalxdığında yenə mən həmin məhsulu, yəni geyimi, ayaqqabını və yaxud nə isə alıb geyirəm. Yəni, bu mənim sırf zövqümə əsasən, sırf istəyimə əsasən olan bir nəzəriyyədir.
sizin de sevdiğiniz bir markalar olabilir. O markanın kıymeti qalxdıqca, markanın məhsulunun kıymeti qalxdıqca, onun sizde bir dərdi yok. Mesela öyle insanlar var ki, tutaq ki iPhone'un yani iPhone sevir. Ancak bu insan her iPhone təzə çıxdığında gedib alır. Ve bunun kıymetinin qalxmağına 2500 dolar olmağına, 3000 dolar olmağına baxmır. Her dəfəsində daha yüksek kıymete satılır ve her dəfəsində o gedib onu almış olur. Yani bu her zaman düz mütənasib veya bu şekilde devam etmiş olur. Yani insanlar özler için daha kıymetli olan ve daha faydalı olabilecek eşyaları çok cemiyeti veya başkalarına ehemmiyyeti verdiği eşyalarla maraqlanarlar ve bu üst təbəqə status simvol olarak kabul edilir. Aha, bunu bax benimle nəzəriyyəsində bu neyi demek istiyor? Ümumiyyətlə, biz gəlirli insanları, yəni gəlir səviyyəsinə görə insanları belə bölürlər. Yəni gəlir səviyyələrini alt gəlirli, orta gəlirli və üst gəlirli. Baxın, bu Veblen nəzəriyyəsinin əsasən orta gəlirli insanlara aid olur. Çünki orta gəlirli insanlar üst gəlirli insanlar kimi görünmək üçün, yəni sırf psixoloji açıdan üst gəlirli insan görünmək üçün o gelir marka paltarları giyməyə başlayır. Marka paltarları giymeyə başlayır, markanın qiyməti qalxsa belə həmin insan gedib o paltardan alır ki, sırf üst gəlirli insanlar kimi görünsün. Üst gəlirli insanlar artık o şeyi gördüklərinə görə onlar marka giyməkdən daha çox çəkinirlər. Məsəl üçün, normalda bilirsiniz, markaların hər birinin üstündə özünün işarəsi olur, yəni özünə aid işarə olur. Artık üst gəlirli insanlar fikirləşirlər ki, yox, mən bu marka giymiyim. Məsələn, özləri üçün istehsal elətdirir də, amma üstlərində heç bir işarə, yəni heç bir simvol olmamış olur. Bu baxımdan göstəriş məqsədi ilə istehlakçıların hədəfi gerçək bir ehtiyacın qarşılanmasında çox başqalarına təsir göstərməkdir. Bu səbəbdən bu cür mallar olan tələb qanunun əksinə bir şəkildə işləməkdə və qiymətləri artdıqca tələbləri artmaqdadır. Tələbin dəyişməsi səbəb olan faktorlar. İstehlakçıların gəlirlərindəki dəyişmə, yəni bu nədir? Tutaq ki, orta səviyyə üçün bir marka, orta səviyyə üçün istehsal olunur. Bu orta səviyyədəki insanın gəliri azalarsa, düşəcək alt gəlirli insanlara. Düzdür, gəlirdə azalma olsa, düşəcək alt gəlirli insanlara. Və yaxud gəlirdə artım olsa, qalxacaq üst gəlirli insanlara. Baxın, bu orta, artıq mən orta və səcün Zara firması, orta gəlirli insanlar üçün istehsal olunur. Tutaq ki, orta gəlirli insan artıq üst gəlirli insanlara çıxıbsa, artıq Zara'dan deyil, bu ikidən giyməyə başlayacaq. Yox, əgər aşağı düşübsə, artıq Zara'dan da deyil, bazardan gedib alıb giymək məcburiyyətində qalacaq. Çünki ona yetmiş olar. Yəni, ərginal deyil, pəcərginal paltarları geyimləri giyməli olacaq. Bənzər mal qiymətlərindəki dəyişmə. Tutaq ki, yenə ilə Zara firmasını götürək. Zara firması ilə, Zara firması orta gəlirlidir. Və Zara firması ilə eyni olan, tutaq ki, H&M firması, demək olar ki, eyni məhsulları istehsal edirlər. Ancaq Zara'ya görə daha ucuzdur. Daha ucuzdur. O zaman orada gəlirli insan belə fikirləşəcək ki, eyni məhsulsa, eyni istehsal olunmadısa, onda mən niyə gedib Zara'dan daha çox pul verib alım ki, elə H&M-dən alım, geyinim də bu şəkildə. Belə deyəsəm sizə, mən onu şeydə görmüşdüm, LC Waikiki Türkiyədə bilirsiniz, üretimdə yine istehsal dərsimizdə biz onu daha yaxşı görəcəyik. İstehsalda belədir, hər bir firma özü, məsəl üçün Zara firması Çində də istehsal edir, Fransada istehsal edir, Türkiyədə istehsal edir. Olan hər biri istehsal etdikləri yer LC Waikiki'nin üretim hattıdır, yəni istehsal xəttidir. Hamısı LC Waikiki ilə çevir, istehsal etdirir. Yəni, burada istifadəlik istehsal xəttindən çıxan bir paltara Zara'nın markasını vururlar, diğerinə H&M'i vururlar və diğerinə istifadəlikin özünün cini vururlar. Qiymət fərqləri nədir? Bu yüksəkdir, bu ortadır, bu isə aşağıdır. Əslində ama hamısı yeni bir şeydir. Adi bir tişört götürsə, bilirsiniz də futbolka deyil, adi futbolkadır. Birinin üstündə Zara yazıb, satırlar 30 manata, 40 manata. Birisi de H&M yazın 20 manata satır, birisi de LC Waikiki yazın 10 manata satır. Yani baktığınızda material da eynidir ve şey de eynidir. Sadece marka buldu. Yani biz bunu marketing dersimizde daha yaxşı başa düşeceğiz. İstehlakçıların zövq ve verdişlerinin değişmesi.
İstehlaklan zövbe verdikleri dediğimizdə, məsəl üçün, tutaq ki, nə deyə bilərəm sizə? Aha, gəl belə lövhədən götürək. Əvvəl necə idi? Əvvəl belə idi ki, biz meynlə yazırdıq qara lövhə. Üstümüz, başımız batırdı və çox çirklənirdi. İndi meyni ilə artıq markerlə yazdıq. Hətta markerdə qutarıb artıq elektron lövhələrə keçirib. Yəni, bu cür vərdişlər dəyişdiyində artıq daha rahatlığa keçdikcə, həmin o istehsalçıların tələblərində dəyişmələr olur firmaların formasına görə. İstehlakçı sayındakı dəyişmə, yenə dediyim kimi, arta və ya azala bilər bu şəkildə. İstehlakçıların arzu olan qənaətləri, yəni arzu olan qənaət o deməkdir ki, mən bunu alıram, mən bu markerə almışam, mən bundan razıyam. Yəni mənə bu nə qədər faydalıdır, yəni mənim arzu olan qənaətimi qarşılayırmı mənim aldığım məhsul? İstehlakçıların gəlirlərindəki dəyişim, digər dəyişənlər sabitkən istehsalçıların gəlir səviyyəsinin artması istehlakçıların daha çox alım qiymətlərinin güclənməsinə yol açaraq tələb miqdarlarını artıracaq. Gəlir səviyyələrinin azalması isə alım qabiliyyətini azaldaraq tələb miqdarı azalmasa gətirib çıxaracaq. Bu tam başa düşüləndir. Yəni, əgər səni çox pulun varsa, gedib daha çox paltar ala bilərsən, maşın ala bilərsən və yaxud daha çox istədiyin şeylərdən alıb geyinə, yiyə və ya gəzə bilərsən. Bu sadəcə mal qiymətlərində deyil. Biz keçən dəfə həm əmtə, həm xidmətlərdən bəhs etmişdik. Əmtə geydiyimiz, aldığımız, yediyimiz məhsullardırsa, xidmətlər isə məsələn mənim sizə verdiyim xidmətdir və yaxud otelə gedirsiniz, xidmət alırsınız və yaxud zəng gelirsiniz çağrı mərkəzlərinə, xidmət görmüş olursunuz. Xəstəxanaya gedirsiniz, xidmət görmüş olursunuz. Bax, bunların hamısı ona aiddir. Məsələn, adi pulun varsa, yaxşı xəstəxanaya gedəcəm, bağlı xəstəxanaya gedəcəm. Pulun yoxsa, məcbursan dövlət xəstəxanasına, suorta ilə getməyə. Ona görə, baxın, bu onu göstərir. Yəni, gəlir səviyyəsi artdıqca insanların yaşama rifahı daha yüksək olur. Təbii dəyişməsi səbəb olan faktorlardan bənzər mal qiymətlərində dəyişmə, texnoloji inkişaflar, bax, ən çox təsir edən bunlardır. Texnoloji inkişaflar, reklamlar və inancılar zamanla istehsalçıların zövq və vərdişlərinin, həmçinin tələblərinin dəyişməsinə yol aça bilər. Baxın, bu inancılar bilirsiniz nədir? 2012-ci ildə səhv eləmirəmsə, bu şey var idi, 12-də, 13-üydü, deyirdilər, dünya dağılacaq, qiyamət olacaq və hər kəs şamlar var idi, belə ağ qalın şamlar yəqin ki, görmüşsünüzdür, hamı ona qiyamət şamı deyirdi. Hər kəs alıb evə qoyurdu ki, hə, qiyamət olacaq, qaranlıq olacaq, qoy, biz şam yandırarıq. Və yaxud, bax, bu inanc da artıq. Reklamlar nələrdir? Unibank şirkəti, Unibank bankı daha doğrusu, neynədi, həmin dövrdə qiyamət kreditləri verdi və qiyamət kreditinin tələbi nə idi? Əgər qiyamət olsa qaytarmazsan, qiyamət olmasa qaytararsan və inanılmaz dərəcədə yüksək faizdən hər kəsə verdilər. Yəni, bu şəkildə reklam da etmək olur, tələblərini dəyişmək yol aça bilər. Sonra mal tələb edən istehsalçıların sayı artdıqca malın bazar tələbi artacaq, istehlakçı sayı azalandıysa malın bazar tələbi düşəcəkdir. Bunu bayaqlarım biz bazar tələbində göstərmişdik cədvəldə. İstehlakçıların bir məhsula istiqamətli gözləmələri məhsula olan tələbin dəyişməsinə gətirib çıxaracaq. Baxın, bu nədir? Məsəl üçün, hər kəs gözləyir ki, bilirsiniz, iPhone şirkəti sadəcə bir dəfə, ildə bir dəfə telefon çıxardı və həmin insanlar o telefonun çıxmağını gözləyirlər. Və istiqamətli gözlənmə budur. Bir malın fiyatının artması, bəslənən ürünə olan tələbin artmasına, həmin məhsulun qiymətinin düşməsi və bəslənən fiyatının tüketmə ehtiyaclarının artmasına yol gətirib çıxarır. Təklif analizi, indi tələbdən danışdıq biz. Keçək təklifə. Təklif nə idi? Təklif bizim istehsalçının, daha doğrusu, bizə təklif etdiyi məhsuldan danışılır. Təklif analizi digər dəyişənlər sabit olduğu bir bazarda satıcıların müəyyən bir zaman dilimində satmağa hazır olduqları mal və ya xidmətə təklif adı verilmişdir. Bir satıcının müəyyən biri satmaq istəməsi öz başına bir təklif meydana gətirməz. Təklifdən bəhs edə bilmək üçün bəhsi keçən mal və ya xidmətin satılmağa hazır olmaq lazımdır. Ona görə də bizim... Deməli... Qiymət və təklif arasında. Qrafikimiz
her zaman bir müəyyən bir nöqtədən başlayacaq. Yəni müəyyən bir maliyyətə ehtiyacımız var ki, biz bu məhsulu istehsal edək və sonra bazara təklif edək. Ona görə heç vaxt təşrif qrafiki, təklif və qiymət arasındakı düz mütənasiblik qrafiki sıfırdan deyil, müəyyən bir qiymətdən başlayır. Təklif qanunları bir malın ya da xidmətin qiyməti yüksəldikcə o mal ya da xidmət üzərindən satıcılar bazara daha çox mal və ya xidmət təqdim etmək istəyirlər. Məsəl üçün, yenə deyirəm, bayaq hanım demişdi o qiyamət şanlarından tutaq ki, neylədilər? Normalda bir-iki yerdə satılırdısa, artıq buna tələb çox olduğundan bütün mağazalarda satılırdı və qiyməti yüksəltmişdilər və bu şəkildə tələb, baxın, qiymət yüksəlsə də, qiymət yüksəldikcə artım daha çoxdur. Məsələn, əvvəl tutaq ki, 50 qəpiyə olan şamla 100 dənə satırdılarsa, artıq şamın qiyməti 1 manata qalxdığında bunun qiymətini 200-ə qaldırırlar. Dur, bu şəkildə, baxın. Və yaxud 2 manata qalxsaydı, bu artıq istehsal olunacaq, təklif olunacaqdır 300 dənə. Məsələn, qiymətləri bunu şeydə də göstərmək olar, dərman qiymətlərində də. Dərmanların satışı bilirsiniz, bütün apteklərdə insanlar doludur, yəni çox alınır. Ona görə də dərman qiymətləri yüksək olur. Ancaq buna dövlət çox yüksəlməyə qoyur. İndi daha sonra qiymət kontrolunda biz bunu deyəcəyik. Malın qiyməti düşdüyünə bir isə daha az kar əldə edəcək olan satıcılar daha az mal təklif etməyə meyil göstərir. Kataris Paribus digər bütün vəziyyətlər sabit olduqda şərtləri altında malın qiyməti ilə o malın təklif arasındakı bu müsbət əlaqə təklif qanunu deyilir. Təklif funksiyası satıcıların təklif etmək istədikləri mal miqdarını müəyyən edən əsas ünsür malın qiyməti olsa da təklif bir çox ünsürdə bazara təklif edilən mal miqdarı üzərində təsir edici rol daşıyır. Təklif qanunu burada dəyişmələr, yəni bu QSX FX funksiyasını dəyişən amillərdir. Bunlar nələrdir? Malın təklifi, malın qiyməti, istehsal faktorlarının qiyməti, digər malların qiyməti, bu istehsal faktorlarının qiyməti, yəni bunu istehsal edərkən nə qədər maliyyəti nə qədər başa gəlib, o deməkdir. Malın qiymətlə bağlı arzu olunan qənaət, texnologiya çox önəmlidir, indiki dövrdə baxışı çox önəmlidir və vergilər. Subvansiyalar, subvansiya və dəstəkləmə dövlətin fiziki şəxs və ya təşkilatlara mal, pul və ya xidmət formasında etdiyi qarşılıqsız köməkləri ifadə edir. Fərdi təklif gətirəli, yəni sizin təklif edirsiniz. Bazarda qiymət, biz keçən dəfə bazar rəsimizdə demişdik, yəni gözə görünməz bir əllə idarə olunur və bazarın qiymətindən əgər çox fərqli bir məhsulunuz yoxdursa, siz o qiyməti dəyişə bilməzsiniz. Tutaq ki, 10.000 TL-yə satılan bir maşın qiyməti 10.000 TL-dir. Siz satar mısınız? Öz istehsal etdiyiniz maşın 10.000 TL-yə satılar mı? Yəni bu haradasa deyir 2.000 dollar kimi. 2.000 dollara satılar mı? Yox, satmaz. Artıq 15.000 TL-yə qalxdığında bir ədəd satırsan. Çünki əlində istehsal etmirsən, istər-istəməz onun ən azından bir az da olsa gəlir əldə etmək məcburiyyətindəsən. 20.000 TL-yə qalxdığında 2 ədəd verilir, 25.000 TL-yə qalxdığında artıq 3 ədəd sata bilərəm. Yəni, biri 25.000 TL olduğunda 3 ədəd maşını təklif eləyə bilirəm bazara. Baxın, görürsünüz, burada qiymət şey olaraq qalxın, 10.000 TL-də sıfırdır. Bunu qrafikini bulsaq. Tələb cədvəli, indi təklif cədvəli.
Bu da bayaqçı məntiqlə işləyir. Yəni A satıcısının bazara etdiyi təklif və B satıcısının bazara etdiyi təklif 10 min manat olduğunda nə A satıcısı, nə də B satıcısı bazara təklif vermir. Ona görə də bazarın təklif miqdarı 0 olur. Yəni bazarda satılacaq bir məhsul yoxdur. 15 min TL olduğunda A satıcısı 1, B satıcısı isə 0, yəni yenə vermir. Onda bazar təklif miqdarı 1-dən olur, hər ikisi bazarda olduğuna görə. 20 mində 5 dənə, 25 mində isə 9 dənə bazarın ümumi təklif miqdarı olmuş. Bu da bazar təklif funksiyasının qrafikidir. A satıcısına görə 10-dan başladı, bu şəkildə getdi. B satıcısı isə 15-dən başladı, getdi. Və buna görə də bu qrafikin, ikisinin bazar təklifinin qrafiki bu şəkildə götürülmüş ola bilərik. Təklifin dəyişmələri. Təklif dəyişməsi nədir? Bazarda satıcıların təklif edəcəkləri mal miqdarına təsir edən bir çox ünsür vardır. Bu səbəbdən satıcılar təklif edəcəkləri mal miqdarlarının dəyişkənlik göstərir. Təklif dəyişməsinə səbəb olan ünsürlər aşağıdakılardır. İstehsal maliyyətinin dəyişməsi. İstehsal maliyyətinin dəyişməsinin çox səbəbləri var. Birin ən böyük, ən birinci problemi onun texnologiyalarıdır. Texnologiya və səcür. Biz də adi ipək kombinatına götürək. İpək kombinatında niyə Çin bazarı ipək üzrə bütün dünyanın 98%-ini tutur? Çünki onun texnologiyası çox yüksəkdir. Onlar həm təbii ipək, həm süni ipəyi çox rahatlıqla istehsal edə bilirlər. Düzdür, bizdə də artıq başlayıb, amma o yüksək səviyyədə deyil. Çünki maliyyəti bizdə çox yüksəyə başa gəlir. Onlarda artıq yox, amma artıq o texnologiyanı alıblar, texnologiyanın bütün maliyyətini də çıxardıblar. Ona görə rahatlıqla dünya bazarına çox rahatlıqla çıxa bilirlər. Yəni 1 dollara da, 1 euroya da siz bir dənə ipək şal tapa bilərsiniz, süni ipəkdən hazırlanmış. Və yaxud 100 euroya da bir dənə qəşəng ipək, əsl ipək şal tapa bilərsiniz. İstehsal texnologiyaların dəyişməsi, digər mal qiymətlərində dəyişiklik. Yenə dedim ki, məsələn, bizdə var ipək tutaq ki, bir dənə ipək şərf, adi şərf 25 manatdır. Yox, 35 manatdır. Balaca, böyük bir dənə çal ayağı artıq o gəlir haradasa ən sadəsi 60 manatdan və 90 manata qədər getmiş olur. Və bu digər mal qiymətlərində dəyişikliyi göstərir. Yəni, məndəki, yəni Şəkidəki bu ipəyin qiyməti yüksək, amma Çindən gələn ipəyin qiyməti daha ucuz olduğuna görə bizim satdığımız məhsul daha gec satılmağa başlayır, yəni təklif olmur. İstehsalçı sayındakı dəyişiklik, bu bayaq dediyimiz kimi, istehsalçıların arzu edilən qənaiyyəti. İstehsalçılar sayındakı dəyişiklik, yəni bir bazara bir neçə insan girə bilər və yaxud çıxa bilər həmin bazardan. Ona görə o dəyişiklik də özünü göstərir. Çünki bir məhsuldan əgər bazarda çoxdursa, onun qiymətini yüksək verməyə bir mənası yoxdur. Ona görə də təklifdə dəyişmə baş verir. İstehsalçıların arzu edilən qənaiyyəti, yəni istehsal etdikləri məhsul həm özlərinə maliyyə cəhətdə, biz burada demişik, təklif verənlərdə, yəni maksimum qazanc verir, minimum maliyyət göstərirmi, yoxsa sadəcə olaraq şeydir, nədir, minimum maliyyət, qalx maliyyət yüksəlməyə başlayır. Bax, qənaiyyət olur. İstehsal maliyyətinin dəyişməsi, bir malın istehsalında istifadə edilən ilkin qiymətlərində meydana gələn dəyişmələr bəhsi keçən malın daha ucuza ya da daha baha istehsal olunmağına səbəb ola bilər. Yanacaq qiymətlərində meydana gələn bir artım nəqliyyat sektoruna birbaşa, kənd təsərrüfat sektoruna bilavasitə təsir göstərməkdədir. İstehsal texnologiyada meydana gələn inkişaf daha səmərəli istehsal edilə bilməsinə imkan yaratmaqda və mahir mala düşən xərcləri azaltmaqdadır. Əvvəllər avtomobil istehsalda montaj əllə edilərkən, indiki vaxtda robot texnologiyası edilməkdədir. Bu vəziyyət daha sürətli və daha ucuz avtomobil istehsalına mümkün etmiş və avtomobil təchizatının artmasına təmin etmişdir. Yəni, bunların əslində istehsal üçün çox xeyri var, texnologiyaların yüksəlməsi, robotların işləməyə, amma insanların rifahı üçün nə qədər xeyirlidir, bu biraz tartışılır bir məsələdir. Çünki əgər texnologiyaların artırsa, onda insan gücünə, yəni insan əməyinə ehtiyac azalır və bu da gətirib işsizliyə çıxarda bilər. Biz o stagflasyonu demişdik, stagflasyonda, Philips əyrisində stagflasyon var idi və o stagflasyon yüksək texnologiya və yüksək işsizliyə gətirir. Çıxartdığını göstərirdi. Bu da onun bir göstəricəsidir. Artıq bilirsiniz, yəqin ki, bu yaxında mən görmüşdüm, Yaponiyada robot əməliyyat edirdi. Yəni, düzdür, həkim qıraqdan idarə edirdi, ancaq robot o insanı əməliyyat eləməyə başlayırdı. Yaponiyada sonra robot otel var, bütün hər şey robotlar görür. Baxın, bu şəkildə artıq insanlara ehtiyac qalmamağa başlayır. Hətta dünya
iqtisadiyyatının verdiyi şey məlumata görə robotlar hardasa bir 2050-yə kimi də 30-35% insanın işini əlindən alasıdır. Bu da zaten sürətlə bu şəkildə getməyə davam edir. Amma bu onun bir yanında var ki, düzdür, belə əmək qüvvəsi tutaq ki 35% götürür, amma orada da yeni texnologiyaların artmağı ilə yeni iş yerlərinin, yəni fərqli iş yerlərinin artacağını da göstərə bilər onu. Digər mal qiymətlərində dəyişmələrdir. Birbaşa girdi olaraq istifadə edilməsə də bir çox məhsulun qiyməti bir-birinin təsir edən və təklif miqdarının yüksəlməsinə və ya düşməsinə yol aça bilər. Müəyyən bir məhsulun qiyməti artdıqca zamanla daha çox istehsalçı bu məhsuldan çıxarmaq və satmaq istəyəcək. Bu vəziyyət zamanla digər istehsal sahələrindən bu məhsul sahəsinə əmək kimi bəzi istehsal faktorlarının transferinə yol aça bilər. İstehsalçı sayında dəyişikliyi eyni və ya oxşar məhsul istehsal və istehsalçı sayında dəyişmələr bəhsə keçən məhsulların təklif miqdarı üzərində təsirlidir və bundan danışdır. İstehsalçıların arzu edilən qənaətləri, istehsalçıların istehsalını etdikləri məhsullar gələcəkdəki qiyməti mövzusundakı arzu edilən qənaətləri, istehsalını etdikləri malın təklif miqdarına təsir etməkdir. İstehsalçılar istehsal edilən malın qiyməti gələcəkdə artacağını düşünürlərsə, malın hamısını təklif etməyərək qiymətinin artmasını gözləyirlər. Baxın, bunu ən çox, ən yaxşı misal nələrdir? Mən sizə keçən dəfə demişdim, Türkiyədə bir Koç Holding var idi. Koç Holding'in deməli Migros yəni qida sektoru var. Migros qida sektoru, Koç Holding Migros qida sektorunu hardasa 2008-də ya 2007 yox, 2008-də yox. 2010-11 idi belə. 11-də falan satdı. Qida sektorunu satdı. Yəni o Migros zincirlərini satdı və keçdi enerjiyə. Enerji sektoruna keçdi və o enerji sektoruna keçməklə siz özünüz də yaxşı bilirsiniz ki, 2013-dən bu tərəfə nefti azalma, dünya üzrə neft azalmağa baxdı və onu gördü, neftin azaldığını düşündü və enerjiyə ehtiyac olacağını, yəni işıq və ya külək enerjisinə ehtiyac olacağını düşünərək keçdi o sektora və o keçməklə bir addım öndə başladı digər istehsalçılarda. Çünki artıq onun bütün təchizatını qurmuş olur və bu təchizatı qurduqdan sonra istehsal edir və özündə enerjini saxlayır. Lazım olduğunda yüksək qiymətdən sata bilir. Bu özü 1-0 öndə başlamaq deməkdir. Malın qiymətinin düşməsi gözlənirsə, istehsalçı əlindəki malın hamısını satmaq istəyəcəyi üçün təklif edilən mal miqdarı artacaqdır. Deməli, mikroiqtisadi tələb və təklifin tətbiq sahələri. Bazar balansı. Bazar balansı nədir? Bazar mühitində istehsalçı və istehsalçılar tələb və təklif edəcəklər malların qiyməti və miqdar səviyyələri mövzusunda qərar verərkən bir-birlərinə bağlıdırlar. İstehsalçı və istehlakçı qərarlarını necə koordinasiya etdiyini problemləri bazarda təhlil olunur. Təklif və tələbin qarşılıqlı təsiri nəticəsində bazar tarazlığı, yəni tarazlıq qiyməti və miqdarı təklif və tələbin bərabər olduğu qiymət səviyyəsində müəyyən olunur. Bu nədir? Baxın, biz tələbin qiymət və tələb arasındakı əlaqənin tərs mütənasib olduğunu gördük normal olaraq. O iki dənə istisnanı götürmürük. Və tək qiymətlə təklif arasındakı əlaqəni gördük. Bu şəkildə. İndi bazar balansı dediyimizdə, ümumi bazarın qrafikini çəkdiyimizdə necə olacaq? Bu belə, bu da belə. Bazar balansı tələblə təklifin bərabər olduğu nöqtədir. Burada tələb təklifə bərabər. Oldu? İndi tələb təklifdə. Və tələb təklifə bərabər olanda bazar balansı olur. Bazar balansı. Tələb təklifdən böyük olduqda. Nə ola bilər? Bax, tələb eləyən çoxdur. Təklif eləyən azdır. Onda nə olur? Bazarda məhsul yoxdur. Qıtlıq olur. Tələb təklifdən kiçik olduğunda, yəni tələb eləyən yoxdur, amma bazarda məhsul çoxdur. Onda bolluq olmuş olur. Baxın bu şəkildə tələb təklif miqdarı. Təklif çoxdur. Gördünüz, 4 dənədir. Burdan yuxarı bolluqdur, burdan aşağı qıtlıqdır. Bu
Bu da tarazlıdır, yəni bir-birinə bərabər, tələb eləyənlə təklif eləyən eynidir. Bazar balansında tarazlığı, qiymət, tarazlıq qiymətlər çox olduqda bazarda bolluq, tarazlıq qiymətlər az olduqda qıtlıq baş verir. Bazar balans nöqtəsinin dəyişməsi tələb və təklif funksiyası bir-birini və ya hər ikisini dəyişməsinə səbəb olur. Yəni burada bu nöqtə, yaxşılmaq təbiyyətləyəm. Bu nöqtə nədir? Burada balans balansı, bazar balansıdır. Burada tələbdə və ya təklifdə dəyişiklik olsa, bu şəkildə. Onda mənim buradakı bazar balans nöqtəm dəyişir. A nöqtəsindən B nöqtəsində keçir. Və yaxud, burada dəyişmə, tələbdə dəyişmə yoxdur, təklifdə dəyişmə var. Bu şəkildə. Onda mənim bu C nöqtəmdə yeni bazar balansı nöqtəm yaranır. Və yaxud hər ikisi dəyişmiş olur. Bu və bu şəkildə dəyişmiş olur. Onda burada D nöqtəmdə tələb və təklifin dəyişməsi ilə bazar balansının dəyişməsi baş vermiş olur. Bunun daha qrafik forması burada. Aha, bazar balansının dəyişməsi tələb və təklifin bərabər olduğu nöqtədə bazar tarazlığı meydana gəlsə də zaman ərzində tələb və təklifdə bəzən də hər ikisinə eyni anda reallaşan dəyişikliklər baş verir. Baxın, bunun səbəblərini biz bayaq dedik. Yəni tələbə ayrı-ayrılıqda dedik hansı dəyişmələr ola bilər, təklifə ayrı-ayrılıqda dedik hansı dəyişmələr ola bilər. Bazarda biz keçən dərsimizə də demişdik ki, bazar elə bir şeydir ki, hətta bazarda sabitlik yoxdur. Enmələr və qalxmalar vardır. Yəni, hər bir bazarın yüksəlməsi var və enməsi var. Bu da tələbin dəyişməsi və yaxud təklifin dəyişməsi və yaxud hər ikisinin eyni vaxtda dəyişməsi ilə gətirib bazar balansında dəyişiklik yarada bilir. Tələb dəyişməsində bir malın tələb miqdarının dəyişməsi bazar tarazında dəyişmə və fərqli tarazlıq nöqtələrinin meydana gəlməsidir. Bunları biz anladıq. Bu, ayrı-ayrılıqda bazar tarazının tələb dəyişməsinin qrafikidir. Baxın, normalda bu Y1 nöqtəsi idi. Bir dəfə artdı Y2 və Y3 nöqtələrində fərqli-fərqli tarazlıq nöqtələri yaranmış oldu. Təklif dəyişməsi, dediyimiz kimi, təklifin əvvəl danışdığımız qanunlarının dəyişməsi idi. Bu da təklifin tələb sabit qaldığında təklifin dəyişməsidir. Tələb və arzda, tələb və təklifdə meydana gələn dəyişmələr bir-birindən müstəqil reallaşdığı kimi bazarda bir-birinə qarşılıqlı halında olduqda da bərabərcə dəyişmə göstərə bilər bu şəkildə. Bazar tarazlığına dövlət müdaxiləsi. Baxın, bu əsas önəmli mövzulardan biridir. Bazar tarazlığına dövlət müdaxiləsi sərbəst bazar iqtisadiyyatında bazar tarazlığı hər nə qədər təklif və tələb qarşısında nəticəsində bazar tərəfindən müəyyənləşdirilsə də bəzi xüsusi vəziyyətlərdə dövlətin bazara müdaxilə etməsi lazım ola bilər. Dövlətin əsl vəzifələrindən biri xalqın rifahını səviyyəsini maksimum səviyyədə tutmağa çalışmaqdır. Mən bayaqlarımı sizə dərmandan misal göstərmişdim. Ki, dərmanların yüksəldilməsi, yəni tələb çoxdur dərmana. İynədi dərmanı bu dərman sektorunda tələb çoxdur. Və qiymətlərin yüksəlməsi insanların rifahını qoruya bilərmi? Yox, təbii ki. Yəni, insan aldığı maaşa görə gedib o qiymətlə baxalı ala bilmir. Ona görə dövlət bu anda maksimum qiymət kontrolu qurmuş olur. Yəni, biz indi danışacaq, maksimum və minimum qiymət kontrolları vardır dövlətin. Dərman sektorunda maksimum qiymət kontrolu qurur. Yəni, bu qiymətdən yuxarı sata bilməzsən. Məsələn, adi bir şey deyim, özüm istifadə etdiyim bir dərmanı deyim. Dərmanı deyim, daha doğrusu mazı deyim, Tramvir. Mən onu alırdım əvvəl 8 manatda, sonra qalxdı 9 manatda, sonra 11 manatda və birdən-birə qalxdı 18 manatda. Və onunla birlikdə həmin bir il, heç bir il deyil o söhbətlə olduğu. Və baxdılar, gördülər ki, yox, dərman sektoru dəhşətli dərəcədə bütün dərmanlar eyni şəkildə qalsın. Harbisa bir 50-60%-ə yaxın yüksəlmələr oldu. Və dövlət anında nə edir? Bütün dərmanlara maksimum qiymət kontrolu qoydu. Və aldığım, mənim eyni aldığım Tramvir mazı artıq 18 manatda yox, 11-12 manatda. Yəni, birdən-birə bu qədər düşünmüş oldular. Bu da dövlət tərəfindən qoyulur. Maksimum qiymət kontrolu. Minimum qiymət kontrolu nədir? Minimum qiymət kontrolda lazımı məhsulları, məsəl üçün neft dövlət tərəfindən istehsal olunur, bu heç. Digər məhsullar, məsəl üçün fındıq. Fındıq da bilirsiniz ki, dövlət üçün çox yaxşı bir məhsuldur ki, ondan gəlir əldə etmiş olur. Və fındığı minimum qoyub. Minimum kontrol qoyur, qiymət kontrolu. Deyir ki, məsəl üçün, bundan aşağı satmaq olmaz. Məsəl üçün, 10 manatdan aşağı satmaq olmaz. Yəni, biri, axı fındıq satan çoxdur, fındığı istehsal eləyən çoxdur, təklif eləyən çoxdur və öz qiymətini aşağı salsın, ondan o satsın deyə aşağı qoyub sata bilər, amma ona dövlət orada
oradan aldığı vergiden, oradan aldığı gəliri istəmir ki azalsın, çünki azalmamalıdır da. Və bunun üçün də minimum qiymət kontrolu qoymuş olur. Dövlətin müdaxilə yolları, qiymət kontrolu, miqdar kontrolu və vergi tətbiqi. Miqdar qiymət kontrolunu biz dedik, maksimum və minimum qiymət kontrolu. Miqdar kontrolu bir məhsulun istehsal ölçüsüdür, yəni nə qədər istehsal oluna bilər. Yəni bu bazarda tələbi yoxdursa, təklif eləyən nədən çox olsun ki, bolluq yaratmaq nə qədər xeyirlidir? Çünki o məhsul onun əlində qalacaq və onun vergisini də ala bilməyəcək. Çünki satmır axı, əlində qalır. Ona görə həm də rifahı qorumaq üçündür. Yəni onun əgər bir istehsalçı öz rifahını düşünə bilmirsə, dövlət onun rifahını düşünmək məcburiyyətindədir. Və vergi tətbiqləri. Vergi tətbiqlərdə dövlətə yaşaması üçün lazım olan maddələrdən biridir. Biz vergi tətbiqləri barədə daha növbəti dərslərimizdə tam olaraq bu barədə danışacağıq ətraflı olaraq. Qiymət kontrolunu biz dedik, sərbəst bazar iqtisadiyyatı dövlətin bazara müdaxilə istənmədik bir vəziyyətdir. Ancaq dövlətin bəzən istehsalçıları, bəzən istehsalçıları qorumaq üçün bazara qanuni tənzimləmələrlə müəyyən malların qiymətlərini birbaşa təyin və ya məhdudiyyət şəklində müdaxilə etməkdədir. Mən bayaq dərman üstündə bunu sizə göstərdim. Qiymət kontrolu adı verilən bu tətbiqdə dövlət müəyyən mal və xidmətlərini minimum və maksimum miqdarda təyin edə bilər, icarələri idarə edə bilər və müəyyən mal və xidmətlərin istehsalını dəstəkləyə bilər. Bu dəstəkləməkdə məsəl üçün Kənd Təsərrüfatı Nazirliyi tərəfindən, dövlət tərəfindən də daha doğrusu, Kənd Təsərrüfatı ilə məşğul olan insanlara istehsalına dəstək verir və yaxud istehsal etdiyi məhsulu alaraq ona köməklik göstərmiş olur və yaxud məsələn şəkildə də tikilib taxılın saxlanması və ya ambarlar tikirlər və o ambarlarda saxlanılır ki, məhsullar xarab olmasın. Bu şəkildə dövlət dəstək vermiş olur. İstehsalçılara minimum qiymət kontrolunda tətbiqi dövlətin mal və xidmətləri kəsb edən qorumaq üçün bazara müdaxilə edərək müəyyən mal və xidmətlər üçün əməliyyat göstərək ən aşağı qiymətləri göstərməkdədir. Baxın, bu mal üçün mən sizə dedim fındığı. Xidmət üçün bilirsiniz, Azərbaycanda artıq turizm tərəfini çox yüksəldirlər, yəni inkişaf etdirməyə çalışırlar və bu inkişaf etdirərkən xidmət hissəsinin qiymətini də kontrol edirlər. Yəni minimum qiymətdə yəni, çox aşağı bir qiymətə verməməyə çalışırlar ki, gələn turistlər daha çox ölkəyə pul gətirsinlər. İstərsəməz dollar bazarımız 60 olsun. Tətbiqin müvəffəqiyyətli olması üçün təyin olunacaq minimum qiymətin tarazlı qiymətinin üzərində olması lazımdır. Məsələn, fındığın qiymətində müəyyən bir səviyyənin altına düşməsini mani olmaq üçün dövlət tərəfindən müəyyən bir minimum qiymət müəyyənləşdirilmişdir. Maksimum qiymət tətbiqi dediyimiz kimi, deməli, bazar mexanizmi və onun əsas elementləri iqtisadiyyatda inhisarçılıq. Bazar və rəqabət. Biz keçən dərsimizdə bazardan danışdıq. Bazar nədir, bazarın quruluşları hansılardır və hansı bazarlar daha üstündür. Bunları keçən dərsimizdə gördük və indi bazarın daxilində olan rəqabətdən danışaq. Bazar dedikdə müəyyən bir əmtəə və xidmətlər alıcılardan və satıcılardan təşkil olunmuş qrup başa düşünür. Bazarların müxtəlif formaları təzahür edə bilər, bəzən bazarlar yüksək səviyyədə təşkil oluna bilər. Bunlara misal olaraq kənd təsərrüfatı məhsulları bazarı göstərmək olar. Bu cür bazarlarda satıcılar və alıcılar təyin edilmiş bir zamanda müəyyən verir, yəni yığışaraq aksiyonların köməklə qiymətlərin müəyyənləşdirilməsi və satışların həyata keçirilməsi prosesini başa düşünür. Bu sadəcə yəni bir yerə yığılmaqla deyil, məsəl üçün başqa bazarlarda ola bilər. Mən keçən dəfə də sizə demişdim. Məsəl üçün dondurma bazarı. Dondurma bazarı deyə bir şey eşitməmişsinizdir hər halda ki, mən gedirəm dondurma bazarına dondurma almağa. Hər bir yerdə dondurma satılır. Ancaq bunlar satış nöqtələri fərqli olsa da bunlar bir bazar kimi göstərilir. Yəni dondurmanın alacaqları qət edəcəyin yeri göstərməkdə. Rəqabətli bazar nədir? Qiymət üzərində çox güclü təsirə malik olan çoxlu sayda satıcı və alıcılardan ibarət bazara deyilir. Rəqabət iki hissəyə bölünür. Mükəmməl və qeyri-mükəmməl rəqabət. Rəqabətli bazarlar, deməli, mükəmməl rəqabətli bazarlar satış üçün təklif olunan əmtəə və xidmətlərin hamısı eyni forma və keyfiyyətə malikdir. Satıcı və alıcıların sayı o qədər böyükdür ki, ayrı-ayrılıqda onların heç birinin qiymət üzərində güclü təsiri mövcud deyildir.
Məsəl üçün, belə kənd təsərrüfatı bazarı, meyvədir, ərzaqlardır. Bunlar, yəni satıcısı da çoxdur, alıcısı da çoxdur. Ona görə də o qiymətlər üzərində çox böyük bir fərq yaratmış olmur. Qeyri-mükəmməl rəqabətli bazarlarda indisacı və oligopoliyanı misal göstərmək olar. Mən oligopoliya nədir? Oligopoliya məsəl üçün aviya şirkətlərdir. Bunlar aviya şirkəti nə qədərdir? Çox da deyil də, hər ölkədə. Məsələn, Azərbaycandan neçə dənədir? Azaldı, Butadır və yəni Azərbaycan şirkəti olaraq Azal və Butadır. Azal və Buta iki şirkətdirlər. Bunlar oligopoliya şirkətlər. Məsələn, Türkiyədə nə qədərdir? Turkish Airlines-dır. Tutaq ki, sonra nələr idi orada? Onur Airlines-dır, Pegasus-dur və bir dənə də fərqlisi var, onun adı yadına düşmədi. 4 dənədir. Baxın, oligopoliya bazarları bunlardır. Onlar 3 və ya 4 dənədir. Onlar qiyməti aşağı salmırlar. Onlar müəyyən bir qiyməti təyin ediblər və bu qiyməti təyin etdiyində hamısı bir-birinə razılaşır ki, hə, gəl bu qiymətdə uçuş təyin edək ki, hər birimizin gəliri normal olsun. Artıq baxın, bu bazar oligopoliya bazarıdır. İndi intisarcı bazarlar nələrdir, bunu görəcək. İqtisadiyyatda intisarcılıq. Əgər firma istehsal etdiyi əmtənin yeganə satıcısıdırsa və onun istehsal etdiyi məhsulun əvəz ediciləri yoxdursa, onda bu firma intisarcı firma olduğunu göstərir. İndisarcı firmiyə Microsoft şirkətini göstərə bilərik. Microsoft-u bilirsiniz, biz hər birimiz Microsoft proqramından istifadə edirik. Çünki hər birimizin kompüteri var və bu kompüterdə həmin ofis proqramları, Microsoft proqramlarından istifadə edirik. Və bu indisarcı firmadır. O, Microsoft proqramı Bill Gates tərəfindən istehsal olunduğunda onun patentini almış olur və ona aid olur. Sadəcə o sata bilər onu. İndisarcı şirkətlər, deməli, istəsələr yüksək qiymət qoya bilərlər. Təbii ki, qoya bilərlər. Bunu, hətta keçən dəfə biz birinci dərsimizdə idi. Müəyyən qədər o Mankiyonun qaydalarını, iqtisadiyyatın qaydalarını başa saldığımızda orada intisarcı şirkətlər haqqında da danışmışdıq və orada belə bir şey demişdik. Əgər bir yerdə su varsa, sadəcə bir şəhərdir, bir kənddir, sadəcə bir insanda su quyusu varsa və o satırsa suyu, o zaman bu intisar bazarıdır. Yəni, istədiyi qiyməti qoya bilər. Bəs yaxşı, Bill Gates Microsoft-a niyə sadəcə 50 dollar qiymət qoyub? Çünki 500 dollar və yaxud 1000 dollar, 2000 dollar pul qoymuş olsa, 5000 dollar pul qoymuş olsa, onda Microsoft-un digər, yəni başqa istehsal edənlər də çıxacaq. İstehsal edən çıxmasa belə, onun plagiatlarını alıb, onu istifadə edəcəklər. Ancaq bu 50 dollar qoyaraq, hər kəsin ala biləcəyi gücü yaradaraq, özünə daha çox gəlir əldə etmiş olur. Microsoft firmasında... Deməli, bir Microsoft şirkəti ilk olaraq Intuit şirkətini satın almaq istəyir. Burada dövlətin o rifahı məsələsi də var, yəni intisarçılıqda dövlətin nə qədər təsirin olduğunu göstərək. Deməli, Intuit şirkətini almaq istəyir. Intuit şirkət də yenə elə elektronik şirkətdir və texnoloji şirkətdir. Və Microsoft şirkəti Intuit şirkətini almaq istədiyində dövlət buna icazə vermir. Dövlət icazə vermir, amma məhkəmə olur. Artıq o məhkəmədə fikirləşir ki, Microsoft şirkəti Intuit şirkətinin bir hissəsini alsın, digərləri isə istəyəni özünün daxilində işləmiş olsun. Ona görə, bax, bu şəkildə dövlət o bir digər şirkətləri də, baxmayaraq ki, kapitalizmdir, dövlətin azdır, təsiri azdır, ancaq o qədər də deyil, yəni qarşıq sistemə daha yaxındır, yəni Amerikada. Yenə eyni şəkildə Microsoft Internet Explorer-də Microsoft şirkəti almaq istəyir, dövlət buna icazə vermir. Bazara daxil olmanın qarşısına alan manilərdən 300-ə səbəblərdən yaranır. Mühüm sərbət yalnız bir firmaya sahib olduğundan, dövlət hər hansı bir firmaya bəzi əmtəl və xidmətləri istehsal etmək üçün müstəsna hüquq verdikdə, istehsal xərclərini bazarda bir istehsalcı olduğu halda, çoxlu sayı istehsalcı olduğu halda nisbətən aşağı olduqda. Bunların hər biri ayrı-ayrılıqda nəzərdən keçiriləcək. Sərbətlər üzərində intisarçılıq. Biz bu suyu göstərmişdik. Patent və müəlliflik hüququ. Əsas məsələlərdən biri bu. Patent və müəlliflik hüququ. Müəlliflik hüququ bilirsiniz.
kitablarda, yazılarda, doktor işlərdə falan götürülür. Patent isə istehsal olunan məhsullarda, dərmanlarda və yaxud dediyim kimi bayaq Microsoft proqramında. Bunlarda patent, yəni artıq patent alırsan ki, bu mənimdir. Ancaq mənə, yəni kimsə onu istehsal etmək istəsə belə onun müəyyən müqavilədə göstərilən patent pulu vardır. Yəni patent vericisi deyək də belə. Patent pulu verilir ki, həmin insana mən sənin məhsulunu istehsal etmək istəyirəm. İnsanlar istehsal həcmi və qiymətlə bağlı qərarları necə qəbul edirlər? İnsanların yaranması səbəblərini öyrənəndən sonra indi də gəlin inzibati firmanın həcmini və əmlərin qiymətini necə müəyyən etdiyini araşdıraq, inzibatının bazarda özünü necə aparmasını araşdırmaqda biz inzibatların cəmiyyət üçün xeyirli olub-olmadığını və inzibatların mövcud olduğu bazarda dövlət siyasətinin necə olduğunu öyrənməyə başlaya bilərik. İntizarların yaranması səbəblərini öyrənəndən sonra indi də gəlin intizarçı firmanın həcmini və əmtəənin qiymətini necə müəyyən etdiyini araşdıraq. İntizarçının bazarda özünü necə aparmasını, araşdırmasını biz insanların cəmiyyəti üçün xeyirli bulub olmadığını göstərəcəyi intizarçılıq və rəqabət. İntizarçı ilə rəqabət arasında aparan firma arasında fərq intizarçı firmanın satdığı malın və ya əmtəənin qiymətinə təsir göstərmək bilməsi, rəqabət aparan firmanın isə bazar qiyməti ilə razılaşmasıdır. Yəni, burada 80% bu intizarçılığı, bunlar isə rəqabət aparırlar. Yəni, kiçik məhsullardır, o məhsullardan çoxdur, bolluqdur. Amma intizarçı firmada elə deyil. Yəni, sadəcə bir də intizarçı firmalara fikir verirsəz, görərsiniz ki, bunların hər biri ağıl gücü ilədir. Yəni, bu insan ağlı ilə oturub fikirləşib və bunu istehsal edib. Ən böyük satılan bilirsiniz, beyindir yəni, ən baha satılan beyindir. Qiymətlərlə intizarçı firmanın, baxın, intizarçı firmada qiymət, tutaq ki, 50 dollardır, tələb olunan 1000-dir. 50 dollar, yenə 50 dollardır və bir sürə sonra 1500 tələb olunur, 2000 tələb olunur, 2500 tələb olunur. Yəni, qiymət dəyişsə də, dəyişməsə də fərqi yoxdur, tələb olunan miqdarlar arta və ya azala bilər. Bu da onun qrafiki. İndi biz rəqabətli bazarda ki, tələb qrafikini görürük. Məsələn, qiymət qalxdıqca artıq tələb düşməyə başlayır. Bu da deyən qrafiki. Bu da bu şəkildədir. Yəni, görülür yoxsa yox bu şəkildədir. Dövlət tənzimləməsi. Dövlət intizarçı firmaların yaratdığı problemlərin həllində istifadə etdiyi digər üsul intizarçıların fəaliyyətini tənzimləməkdir. Bu həll üsulu adətən təbii insanların, məsələn, su və energetika şirkətlərinin fəaliyyətin tənzimləməsində istifadə edilir. Bu şirkətlərin istədikləri qiyməti təyin etmələrinin qarşısını alır. Əksinə, bəzi dövlət orqanları, belə firmaların məhsulları üçün qiymət müəyyən edirlər. Yenə dediyim ki, məsələn, bayaqların koç firması enerji istehsal edirsə, ona artıq dövlət, Türkiyə dövləti ona müəyyən qədər minimum və maksimum qiymət qoyur. Yəni, minimum satmağa da qoymaz xaricə, çünki ondan artıq verici almış olur. Ona az verici almasın deyə və yaxud maksimum qiymətdə qoyulur, öz ölkəsində satmaq üçün, yəni maksimum qiymət qoyaraq xalqın rifahını pozmuş ola bilər. Belə, bugünkü dərsimiz bu qədər. Təşəkkürlər, gələn dərsimizə görüşək.